çox maraqlı bir andır. Demə təxminən bəlkə 3-5 il olar bundan öncə. Mən Moskvadan mən çox çəkilmişəm. Yəni Moskva, ondan sonra Rusiyanın çox böyük film çəkilən Leningrad'dır, o bir sürü yerlərdə çox filmlərdə çəkilmişəm. O zamanlardan çəkilirdim. İndi də yəni imkan olanda çağıranda dost tanış çox qalıbdı, çağırırlar. Və təbii ki, mən o ssenariyə baxıb ondan sonra razılığımı verirəm. Mənə 5 il, 3 il, 5 il bəlkə də biraz çox, bəlkə az ola bilər, yanılım. Pavel Moroz belə bir rejissor var. Mənə o deməli onun adından müraciət gəldi. Zəng elədilər, bəs Flankes Flankesov, Viktor Andrey fərq etməz kimdirsə, assistentlərdən biridir. Bəs biz istərdik siz o filmdə baş qəhrəmanlardan birini oynayasınız. Mən biraz sevindim, dedim, nə yaxşı, çünki büdcə olaraq, yəni maraqlı gəldi. Dəqiqləşdirim, söhbət hansı filmdən gedir? Deyəcəm sizə. Gəlir. O film yoxdur artıq. Yəni tamaşaçılar elə başa düşər ki, söhbət məhz bu filmdən gedir, yox, ona görə. Əsla, yox. Yox, əsla. Bəli. Yəni o bir filmə dəvət eləmək istəyirik, dedim mənə ssenarini göndərin, mən ssenarini oxumaq istəyirəm. Baxım bir qaydadır ssenari. Nə edirsiniz, siz gələrsiniz burada filan. Mən onda şübhələndim, dedim yox, necə onu nə edirsiniz? Mən ümumiyyətlə mənim bu prinsipimdir, xasiyyətimdir. Mən ssenarilə xəbərdarsız olmayaraq gedib heç bir iş görmürəm. Xahiş edirəm, göndərin. Yaxşı. Göndəririk, amma həmən məbləği də deyə bilərik. Sizə böyük məbləğ ayrılır orada, təxmini 50-70 min civarında, dollar civarında. Mən onda daha çox şübhələndim, dedim, mütləq mənə ssenarini göndərin. Və mən ssenarini oxuduqdan sonra anladım bu nədir. Deməli, belə adı Последний Магикан, Son Магикан adlı bir ssenaridir. Və söhbət gedir Azərbaycandan. Bakıdan. 20 yanvar hadisələrindən. 20 yanvar hadisələridir. Ondan sonraki bir andı və hansısa bir ailə, erməni ailəsi buradan deməkdir dərgin olundur və mən orada həmin o Azərbaycanlılardan birini oynamalıyam ki, hansı ki bugün artıq Qafqaz triosunda var elə bir şey. Yəni, mən onu başa düşəndən sonra mən çox əsəbləşdim. Böyük bir məqalə yazdıq. Hətta bunu prezident aparatına göndərdik. Mən indi də buradan təşəkkürümü bildirmək istəyirəm bizim cənab səfirə, Polad Bülbüloğluna. O vaxtı da səfir idi, onun da xəbəri var. Və ondan sonra Polad müəllim məhz orada Şvıdko ilə görüşdükdən sonra, Şvıdkoya bunu dedizdirdikdən sonra, anlattıqdan sonra o film qapandı və o həyat görmədi. Hətta elə bir onların deməli, məqamı var idi ki, Marokkoda çəkmək istəyirdilər o filmi. Yəni, bunu biz qabağını aldıq. Amma o ssenarisə göndərilməsəydi, başqa bir adama göndərilsəydi, Rüstəm İbrahimbəyevin belə deyədi, o psixologiyasında olan bir insana göndərilsəydi, gedəcəkdi çəkir. İnanın, mən bunu deməmişəm, amma inanın, 250 min dollara qədər mənə pul təklifi oldu ki, siz razılığınızı verin. Mən dedim, təəssüf edirəm ki, yaxın deyiləm sizə. Mən cavabımı sadəcə, mən biraz rusu bir söz var, şubutnoy parin. Mən bəlkə də yumruqla danışacaqdım, çünki mümkün deyil. Amma bir daha deyirəm, çox sağ olsun, Fuad müəllim, əgər orada Şvıdkoya, biz burada məqaləni yazıb prezident aparatına göndərməsəydik, buradan onların Mədəniyyət Nazirliyinə etiraz olmasaydı, yəqin ki, o film olacaqdı. Deməli, bu bir kampaniyadır. Təbii ki, bir kampaniyadır. Mən onu görə deyirəm. Bu saat bütün o sahələr onların əlindədir. Bütün sahələr. Və onlar məqsəd yönlü bu işi görürlər. Elə belə görmürlər. Amma sevindirici olur ki. Bu da ideologiyanın bir növ. Dərd odur, ağrı da odur ki, mənim bəzi ziyalılarım belə bir xəstəliyə duçar olurlar. Mənə gəlir ki, bu pula vətəni satmaqdır. Xalqı satmaqdır. Bilmirəm, nəyə satırlar, amma bu... Bilirsiniz, satqınlıq heç vaxt bəraət qazanmayıb. Hətta hansı bir ölkəyə ki, sən kömək edirsən, hətta onlar da səni qəbul eləmir. Biz bunu tarixən görmüşük, çox görmüşük belə şeylər. Və burada sevindirici alıyının zamanda, belə demək mümkün sondan ibarətdir ki, sevindirici. Mehriban xanım, hər halda, yəni orada Rüstəm İbrahimbəyovun ailəsini nəzərə almasaq, oğlunun, gəlinin bu filmdə iştirakını nəzərə almasaq, bir nəfər Azərbaycanlı bu filmdə yer almayıb. Bu məqam da xüsus olaraq qeyd olunmalıdır.
Və əminəm ki, filmin ssenarisi bəlkə də bir neçə aktyora göndərilib. Bəlkə də istəyiblər ki, azərbaycanlılar həmin o filmə çəkilsinlər. O film, Payıl Marozun filmindən mən yada salım deyim ki, mən zəng elədim, Rüstəm Teatrının bəzi aktyorları var idi. Birində artıq rəhmətli idi, xalq artisti Yuri Baliyev. Ona da zəng elədim, dedim, sənə müraciət olsa, bil ki, bu haqqısa belədir. Yuri, Allah rəhmət eləsin, Yuri Nikolayeviç çox gözəl bir insan, gözəl bir aktyor idi. O dedi ki, Farxadik, я в этой стране пришел молодым мальчиком в театр, я в этой стране вырос, я ел этот хлеб и пил эту воду. Я никогда не смогу предать эту страну. Азербайджанлы деял. Бұны Юрий Балиев демешті. Аллах рахмет елесі. Аллах рахмет елесі.